Sağ ol hayat müəllim sözünüzə görə. Mən də hər kəs salamlayıram, xoş gördük bu gözəl cənnət bir diyarda. Həqiqətən bu gözəl diyarda, bu gözəl dağda mən ilk dəfə oluram. Çox bir gözəl, cənnət deyilən məkan həqiqətən burasıdır. Qoy burada kəsilən qurbanlar qəbul olsun hər kəsin. Kimin arzu, nə arzu ilə, nə istəklə gəlib burada qurban kəsirsiniz, qoy hamısı qəbul olmuş olsun. Bir daha bu elimiz, obamız həmişə belə toylu, düğünlü, bayramlı, konsertli keçməyə Allah sizlərə qismət eləsin. Bir daha hər birinizə can sağlığı arzulayıram. Və bizim yeni çıxan mahnımız Gürcüstanın oğlanları mahnısı. Buyurub ifə elədik, buyurun. Gürcüstanın, Gürcüstanın, Gürcüstanın oğlan.